Çox soruşulur ki, mən öz saçıma necə qulluq eləyirəm. İndi mən sizə onu qısaca göstərəcəm. 3 gün, bugün уже 4-cü gündür. Gün sonuna saxlamışam, artıq biraz yağlanıb saçım. Yuma günüdür və yuyuruq. Rutinimdə nələr var, onlar haqqında danışacağıq. Mələk, mənim sağ əlim burada. Məndən sonra ən çox bilən odur burada. Məndən sonra dedim mələk. Hə, bir də saçımı yaxından çəkməyi istəyirəm. 4 günün saçıdır bu. İsmail, istəyirəm saçımı o yaxından çəkəsən. Uclar, belə kirli formasıdır təbii ki bu. O kənardan bəzən olur, saçımı bəyənmirlər mənim. Amma bura gələn xanımlarımın əksəriyyətidir ki, buradakı qızlarımızın hamısının saçı parıldayır. Bəli, təbii ki, parıldayır. Öz saçımda həmçinin. Və bu mənim kirli, 4 gündən yuyulmuş saçım. Çəkdin İsmail, bax, qəşəng-qəşəng çək. Niyə də yuyursunuz? Hə? Niyə də yuyursunuz? Vaxtım var İsmail, sən mənə... Allahım! Şampunumu mələk göstər, zəhmət olmazsa. Mən Biokera'nın tökülmə əleyhinə şampununu istifadə edirəm. Saçım qismən yağlılığa meyillidir. Dəmir vitamini ekstra defisit olduğu üçün hal-hazırda müalicə alıram. Tökülməyə meyillilik var, həm də qan dövranını, yazın gəlişinə əlaqədar. Ona görə bu şampundan istifadə edəcəm. 2 dəfə istifadə edirəm. İkincisini 2 dəqiqə masaj eləyərək saçımda saxlayıram. Həm saç follikullarını oyadır, qan dövranını yaxşı eləyir, tökülməyə yaxşıdır, yağlılığa yaxşıdır. Çox problemin saç dərisindəki həllidir bu şampunumuz. Sadəcə kondisioner vururam. Bu da rəngimi qorumaq üçün, çünki boyam tez axmasın deyin. Bakının xlorlu suları boyam axmasın deyin. Sadəcə kondisioner istifadə edirəm. Həftədə 2 dəfə yuyuram, bir yumada maska kondisioner. İndi isə təkcə kondisioner vaxtıdır, çünki keçən dəfə maska istifadə etmişəm. Tək kondisioneri. Vuran kimi saçı həm pH-ını aşağı salır, kutikulamı bağlayır, saçımın qoruma təbəqəsini yerinə gətirir, eyni zamanda rəngimi qoruyub, nəm balansımı da yerində saxlayır. Yazdır saç diblərim üçün, həm də dediyim kimi biraz tökülməm var, ona görə biotinli energetik losyon istifadə edirəm saç diblərimə. Son olaraq termosprey, mükəmməl qoxusu, qoruyuculuğu super, 200 dərəcəyəcən rahat qoruyur. Və normal şəkildə vururuq. Sizə bir məhsul göstərəcəm. Özüm şəxsi istifadə edirəm, reklam falan deyil. Pulumu verib almışam, amma tövsiyə eləyəcəm. Əslində mən həcmli saç sevirəm, amma arada olur ki, düzləşdirici istəyirəm. 120, 140, 160 dərəcədə fenləyir, saçı düzləşdirir. Həm qurudur, həm düzləşdirir. Və ən əsası, temperatura nəzarət var və saçı yandırmadan, çox zədələmədən termosprey ilə ideal şəkildə düzlük istəyən xanımların tam işinə yarayacaq. İndi saçımı tam düzləşdirib sizə göstərəcəm. Düzü sevmirəm, amma bu dəfəlik düz olsun. Biraz vaxtımı aparır, biraz səbir lazımdır. Bir 20 dəqiqə, çox yox. Amma nəticə ütüdən çıxmış kimi çox keyfiyyətlidir. Maraqlananlar olsa yazsın deyəcəm. Və budur. Bu da mənim saçım. İsmail, necədir saçım? Allah. Qəşəng. Yudum, qurutdum və sonda da təbii ki sizə göstərdim. Üzüm yağı istifadə edirəm. Saçım çox dolu saçdır, zədəli saç olmadığı üçün, incə telli saç olduğu üçün ona görə mən üzüm yağını tərcih edirəm.